Bugün paytaxtda Chevrolet və Cadillac'ın Azərbaycanda rəsmi dilleri olan Performance Center şirkəti tərəfindən inkişaf edən avtomobil bazarı üçün yeni beynəlxalq standartlara cavab verən Chevrolet Babək Diller Mərkəzinin təqdimat mərasimi keçirildi. Mərasimi açan şirkətin prezidenti Qalib Məmmədov, Amerikan brendi olan General Motors'un sözü gedən brendlər üzrə 1997-ci ildən bəri Azərbaycandakı rəsmi diller olduqlarını dedi. Tədbirindən yadda qalan anı isə 3 yeni avtomobilin iştirakçılara təqdim edilməsi oldu. Qeyd edək ki, 3 yeni modelin qısa müddət ərzində ölkə ərazisində kütləvi idxalına başlanılacaq. Traksi avtomobili Azərbaycanda, nəinki Azərbaycan, dünyada tam yeni bir modeldir. Chevrolet avtomobili sırasına daxil olmuş 5 yerlik yeni bir avtomobildir. Mərasimdə həmçinin Azərbaycan Texniki Universiteti ilə birgə nəşr edilən Rusça-Azərbaycanca avtomobil nəqliyyatı terminləri lüğəti və qonaqlara təqdim olundu.